Esselamu Aleyküm, değerli bacılarım, değerli kardeşlerim. Kur'an-ı Kerim'den bir ayeni hatırlatmak istiyle وَمِنْ وَرَائِهِمْ بَرْزَهُمْ اِلَى يَوْمِ يُبْعَثُونَ Onlarla, yani insanlarla kıyamet günü dirilene kadar bu dünya ile ahiret arasında berzah bir dünyası vardır, berzah dünyası. Berzah dünyası yani kebir alemi. Ahirette dirilene kadar insanlar orada kalacaklar. Buna deyirlər ki, qəbir həyatı, bu dünya ilə ahirət arasında olan maniyə, qəbir həyatına gedən bir daha dünyaya qayıtmaz, ancaq qiyamət günü yenidən diriləcək. İnsanlar vardır ki, onların qəbri cənnət baxçası olacaq, yaxşı əməllərinə görə. İnsanlar vardır ki, cəhənnəm çuxur olacaq. Allah qorusun bizləri. Peyğəmbərimiz s.ə.v. bir gün ənsarlardan bir nəfərin cənazəsində iştirak eləyir. Qəbri hələ qazılmamışdır. Peyğəmbərimiz s.ə.v. qəbrin başında durur. Qəbir qazıyana deyir ki, baş tərəfdən biraz da qazı, biraz da qəbri genişləndir. Ayaq tərəfdən biraz genişləndir, oradan genişləndir, buradan genişləndir. Kim budur qəbrin başında? Əlbəttə ki, Allah rəsulu deyir ki, ümid edirəm ki, deyir, bu qəbr onun üçün bir cənnət baxçası olar. Allah rəsulu s.ə.v. dua edir. Bizim qəbirlərimiz necə olacaq? Heç kimsə bilmir. Amma hər kəs öz nəfsini yaxşı bilir. Ağıllı insan odur ki, Allah qatında əməl dəftərlərində yaxşı əməllər yazılıb. Qəbirdən əvvəl Allah qatında yaxşı tanınıb. Yaxşı əməlləri var. Yaxşı əməllər içərisində də insana qəbirdə fayda verən nə olacaq? Hədislərə gəldi ki, namaz, Quran verdiyi sədəqə. Əgər Allah təala sənin əməllərini qəbul edibsə, budur sənə fayda verəcək qəbirində. İnsan bu dünyaya gəlir və bu dünyadan da köçüb gedəcək. Düşün, insan dünyada yaxınını, dostunu, sevdiyi, ən yaxın insanları itirəndə, hansı ki onlarla bir yerdə olmuşdu, birdən onları tərk edəndə, tək yalnız qalanda qorxur, qəlbi daralır, sıxılır, sanki dünya başına çökür. Hələ bu dünyada, bəs qəbirdə tək qalanda, o həsrət necə olacaq? O həsrəti kim aradan qaldıracaq? Ancaq əlbəttə ki, Allahın rəhməti əgər bizi bürüsə. Altı Quran kəlmə buyurur, İnnəl-ləzina əmənu, o kəslər ki, iman gətirdilər, və əmilu-salihət, yaxşı əməllər etdilər. Biz onların savablarını, etdiyi əməllərini itirmərik. Hamısı dəftərdə yazılıb. Bax, insan bugün üçün fikirləşməlidir. Önümüzdə uzun bir yol var. Hələ bir qəbir dünyası. Hələ bir qəbir dünyasında bilmirik halımız necə olacaq. Cənnət baxçası mı olacaq? Yoxsa cəhənnəm mi çuxur olacaq? Allah təala qəbul etdi mi ibadətlərimizi? Allahın razılığını qazandıq mı? Yoxsa əməlimizlə Allahın qəzəbinə düşər olduq? Bu dünyamız da həlak oldu. Boşa getdi. Və qəbir dünyası hansı ki orada tək qalacaq. Heç kimsə yox. Dost yox. Tanış yox. Sevdiyiniz insan yox. Ən yaxının yox. Tək qalacaqsın əməllərinlə. Ona görə Peyğəmbər buyurur ki, bir insan qəbrə qoyulanda namazı baş tərəfində olar, Quranı, həmçinin sədaqəti, yaxşı əməlləri o insanı qoruyacaq. Yenə bizimlə gələn kim olacaq? Yaxşı əməllərimiz. Və insan o ilk günkü qəbrə qoyulacaq, o günkü mələklər sorusal edəcəklər, dinin nədir, Rəbbin kimdir, o gözəl insan haqqında nə bilirsən Peyğəmbər haqqında, o sorusaldan çıxandan sonra onun əməl, yaxşı əməlləri bir ağ paltar giymiş bir insan formasında gələcək, yüzündən nur yağır. Deyəcək, sən kimsən? Deyəcək, mən sənin yaxşı əməllərinə. Bax, bunun üçün mömin çalışmalıdır. وَمِنْ وَرَائِهِمْ بَرْزَخُنْ اِلَى يَوْمُ يُبْعَثُونَ Onlar qiyamət günü dirilənə qədər onların arasında, dünya ilə ahirət arasında bərzəx dünyası vardır. Allah təala bizim sonumuzu yaxşı eləsin. Allah təala bizim qəbirlərimizi cənnət baxçası eləsin. Allah təala bizlərdən razı qalsın. Dünyasını dəyişmiş bacı qardaşlarımızın, valideynlərimizin qəbirlərini cənnət baxçası eləsin. Amin.